Bu dəfə sizə vanadium adlı bir metaldan danışacağım. Vanadium əlavə yarım qrup elementlərindəndir və kimyəvi elementlərin dövri sistem cədvəlində 5-ci qrupda yerləşir. Ən maraqlısı odur ki, havada vanadiumun üstü əlvan oksid təbəqəsi ilə örtülür. Fərqli rənglər oksid təbəqələrinin qalınlığından irəli gəlir. Yəni, bu rənglər ayrı-ayrı sahələrdə işığın absorpsiya olunması və fərqli dalga uzunluğunda qayıtmasından asılıdır. Gözəl görünməyinə baxmayaraq, həmin oksid örtüyü nitrat turşusunda həll olur. Yalnız bundan sonra vanadiumun gümüşü rəngdə olduğunu görə bilərik. Kimyəvi xassəsinə görə bu metal havada davamlıdır və sulfat, xlorid turşuları ilə reaksiyaya daxil olmur. Əgər vanadiumu havada yandırsaq, o oksid təbəqəsi ilə örtüləcək və yenə əlvan rənglərə boyunacaq. Bu örtük metalı sonrakı oksidləşmədən qoruyur. Vanadium nitrat turşusunda çox yaxşı həll olaraq, göy rəngli vanadium nitrat və azot oksidləri əmələ gətirir. Vaxt keçdikcə reaksiya sistemin isinməsi səbəbindən daha da sürətlənir və məhlul qaynamağa başlayır. Məhluldan yüksək miqdarda çox təhlükəli qaz olan azot dioksid əmələ gəlməyə başlayır. Vanadiumun maraqlı xassələrindən biri odur ki, onun birləşmələrindən xamilyon reaksiyasını aparmaq olar. Bunun üçün biraz üzvi kimyada katalizator kimi işlənən ammonium metavanadat götürək və ona 15%-li xlorid turşusu əlavə edək. Məhlulda vanadiumun oksidləri əmələ gəlməyə başlayır. Onlara polivanadatlar deyirlər. Yeri gəlmişkən vanadium 5 oksiddən sulfat turşusunun alınmasında effektiv katalizator kimi istifadə edirlər. Gördüyünüz kimi əvvəlcə məhlul sarı rəng alır. Reaksiyanın başlaması üçün içinə biraz sink dənəcikləri ataq. Reaksiya nəticəsində hidrogen əmələ gəlməyə başlayır. Ondan əlavə, atomar hidrogen də əmələ gəlir və o elektronu verərək başqa atomları reduksiya edir. Vaxt keçdikcə məhlul göy rəng alır. Çünki hidrogen vanadiumu 4 valentli hala qədər reduksiya edir. Sonra məhlul yaşıllaşır. Yəni vanadium özünə bir elektron birləşdirdiyinə görə oksidləşmə dərəcəsi müsbət 3 olur. Bir az da vaxt keçdikdən sonra məhlul bənövşəyi rəng alır. Çünki vanadium bütün elektronları götürərək 2 valentli hala keçir. Mən daha bir reaksiya aparmaq qərarına gəldim. Vanadium xloridə natrium hidroksid əlavə etdim. Nəticə məni təəccübləndirdi. Mikroskop altında mənzərə adama daha cazibədar gəlir. Vanadiumun birləşmələri kifayət qədər zəhərlidir. Lakin elə bitkilər və heyvanlar var ki, onlar vanadium birləşmələri ilə zəngindir. Məsələn, milçəy qıran və dənizdə yaşayan tunikallar. Alimlər indiyə qədər başa düşə bilmirlər ki, axı nəyə görə bu məxluqlarda bu qədər vanadium tərkibli zülallar var? Hazırda vanadium çox möhkəm poladın komponentlərindən biridir. Onu polada qatdıqda materialı çox möhkəm və bərk idi. Bu poladdan sütunlar və cərrahi alətləri hazırlayırlar. Bu video Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsində qalib olmuş Kimyafobiya ilə mübarizə layihəsi çərçivəsində tərcümə edilib.